1400 nəfərdən heç kəs gəlməyib ora. Yalanlar artisti gəliyiblər, ürəkləri gedən kim, saxtakarlıq eləyənlər kim, bütün bülütənləri ləğv eləməlidirlər, seçki dairələr hamısı bağlanmalıdır, hamısını ləğv eləməlidirlər. Nə qədər bu həddin axırı olmalıdır. Arzu Səmədvəliyin səlahiyyətli nümayəndəsi, gördüyümüzü gördü, düz saat 2-yə kimi biri bizi arest kimi saxlayıblar, qapı pəncərə bağlayıb, protokolları vermirlər, bülütənləri də hamısını gəliyiblər, saxtakarlıq başdan ayağa saxtakarlıq. Bunun haqqı axırı olmalıdır bunun yoxsa yox. Nə qədər dözmək olar bunu? Nə qədər dözmək? Yol verir. Əziz Məmiyev, Əziz Məmiyev. Səkin, nə bunlar səkin? Səkin bunlar. Buraxın, mətbuatı buraxın. Mətbuatı yol verin. Mətbuatı yol verin. Sizi çəkəcəyik. Mətbuat azadlıq! Mətbuat azadlıq! Mətbuat azadlıq! Mətbuat azadlığı! Bağla, bağla! Telefona düşdü. Deyəsən, variant qoymurlar da bunlar adamı. Sizdən necə kömək edin sizə? Kömək lazımdır. Nə edirik biz burada? Dayanıb rahat söhbət edirik də. Camaatın... 155-65-65. Xaç yaradısınız. Xaç yerim yol boşaldı. Yol bağladı, bura bizim işimizdir. Siz kəsmişsiniz. Mənə olan sizsiniz. Zahmət olmasa kesin. Biz yolumuzdan gedirdik, siz koymadınız. Yoldan siz kesmişsiniz. Yolu kesen sizsiniz hala aslında. Vətəndaşa imkan vermişsiniz. Zahmət olmasa kesin. Xəncər xanım, hazırlıq sizlə üçün şahidli olsunuz. Kütləvi informasiya vasitəsilə nümayəndələr sərbəst çıxışa bilər, ayaqqabısı cırılır, vurulur, döyülür. Nə bu nədir? Seçkiyə qatıldığı üçün toxunmazlığı olan deputatlığa namizədləri də tutub basıblar, avtobuslara evlərindən həbs ediblər. Jurnalistlərə də gözləndə zorakılıq var. Fatimə Mövlamlıya fiziki zorakılıq oldu. Ayaqqabısını cırdılar, könül alını. Könül alı həm də namizəddir. Həm də namizəddir, onu da ona da zorakılıq. Yəni, ölkədə bütün qanunlara tüpürüblər. Yəni, vətəndaşın seçki hüququnu alıblar əlindən, bütün qanunlara tüpürüblər. Burada təkcə etiraz edənlərin yox, həm də ətrafda yaşayan nə qədər əhalinin polis pozur. Çünki polis burada hərəkət azadlığını məhdudlaşdırıb. Ölkədə insanın biz ləyaqətli yaşamaq istəyirik. Ləyaqətli insanlar kimi seçmək istəyirik. Seçmək olmasını istəyirik. Təşəkkür edək, Xəzqan. Kameraları verin. Kif haqqında qanunun 50-ci maddəsi var, onda pozulur. Sən burnunu daha çirkin. Yoxdan saxlayıblar, demək kimi çəkin burada. Gəl, biraz da sən. Telefon, telefon, telefon! Jurnalistdir. Mətbuatdır. Jurnalistdir, niyə aparırsınız? Jurnalistdir. Jurnalistdir. Ayda. Jurnalistdir, niyə təzgir yardım çağırı. Baxın, niyə döyürəm? Təzgir yardım çağırı. Yolu qaçdı, jurnalistdir. Yolu qaçdı, yıxıldı. Onun üçün apar. Sən niyə təzgir Başım vurdu. Başım vurdu. Başım burnunu gətir bura. Burnunu gətir bura. Polislər başımı vurdular avtobusun qapısına. Niyə zorakı göstərsən? Niyə zorakı göstərsən? Axı mətbuat nümayəndəsiniz o. Bu hadisəyə görə...
Mətbuatı niyə azadlıq yaratmışsınız işləsə? Ayağı ilişmədi, kamerlar gözü qarşısında apardı, ulam əli. Bax, ona görə aşıb qətləmə qəbul edir Azərbaycan əleyhinə. Niyə onun üzü ucuna, ayaq qapısı ucuna sax? Sən çox balıb çıxsın, ona görə çox balıb çıxsın. Sən Allah! Ha, çox balıb çıxsın. Atıqsın üstünə baxsan sən burada. O balıb çıxsın, baxsan burada. Avtobusu geriyə. Gəlin dalın. Fatimə. Azad seçki, azad seçki, haqqımdır.
Siz də işinizlə məşğulun, biz sizlə. Biz işimizi məşğuluq. Çəkməkdir, siz də buna icazə vermirsiniz. Niyə imkan vermirsən yaxınlaşa? Nədən ehtiyat edirsiniz? Nədən ehtiyat edirsiniz? Nə bir şey atırsınız siz? Zəhmət olmasa atıya. Reportörlu bacarısı və polisini işləyirsiniz. Zəhmət olmasa atıya. Xahiş edirəm. Xahiş edirəm, arxaya çıxlaşın biraz. Xahiş edirəm. Ha, irəli! Bir xət üzümündə. Açılma! İrəli! Yerinə! Yavaş yavaş! Yavaş yavaş! Mane olmayın, tərk edin bura. Vətəndaşa əl qaldırma! Vətəndaşa əl qaldırma! Vətəndaşa əl qaldırma! Gözlərinə verək ya. O qədər çox istəyirlər ki, cırıb çıxartdılar ayağımdan. Götür, tut! Tut, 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 tut! Tut! Artıq hələkdə yol verməyin. Oha! Neyini şahıstə? Bu günlə baxmayın. Sizə məktəbdə bu cəmat görsün yaxşı. Dikət! Tək üzüm irəli! İrəli! Siz yaxınlaşın, siz gətləyəcək! Yavaş, yavaş. Nə zəni mətbuat? İrəli davar. Qətlə qədər gəlin. Dur. Əlini çək, əlini çək, itələmə. Vətəndaşa əl qaldırma, vətəndaşa əl qaldırma, vətəndaşa əl qaldırma. Vətəndaşa əl qaldırmayın. İnsanlar, sakin duran cavan uşaqlardır, oğlanlar. Polis rəyi bilirəm ki, onu işarə edir ki, onu tut, onu tut. Halbuki öz gözümdən görürəm ki, o uşaq heç nə etmir. Sakitcə orada durur. Və bayaq da işarə etdi ki, kim özünü üstünüzə atırsa, sizə zor göstərsə ondan qaçın. Ona təzyiq edənləri bizi tutmayın deyir, amma orada sakitcə, heç ağzını açmayan bir vətəndaşı belə işarə edib onu tutuzdururlar. Axı, niyə? Biz burada nə cinayət edirik? Biz burada gəlmişik ki, saxta seçkiləri, nəticələri ləğv edilsin. Bu bizim ən təməl haqqımız deyilmi? Biz nə istəyirik? Biz azad seçki istəyirik. Və buna görə bütün bu ordunun burada qurulması sadəcə utanc vericidir. Çox utanc vericidir. Və mən bir Azərbaycan vətəndaşı olaraq gərçəkdən utanıram belə bir vəziyyətlə üzləşdiyim üçün. O səsi çıxmayan, o sakit cavan uşaqlar bu dəqiqə avtobusun içərisində otururlar və nə bilim onlara hansı, nə dərəcədə işlər yazdırırlar. Nəyə lazım idi bu? Burada nəsə başlıyor. Dalaksan indi ayaq altında, keş böyle. Bir avtobus adam tutursunuz indi, yoxsa necə? Boşaldım. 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 Boşaldım.